ABŞ prezidenti Joe Biden'in 1915-ci il hadisələrini erməni soyqırımı kimi tanımasının ardınca dünyanın müxtəlif ölkələrində yaşayan ermənilər sevinclərini Türkiyə səfirliyi qarşısında bir üzə veriblər. Bənzər hadisə Gürcüstanın paytaxtı Tiflisdə yerləşən Türkiyə səfirliyi qarşısında da olub. Tiflisdəki Türkiyə səfirliyi önünə toplaşan ermənilərə səfirlik məşhur çırpınırdı Qara Dəniz mahnısı ilə cavab verib.